Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən olduqca yumşaq və ləzzətli umacılı piroq reseptini sizinlə paylaşacağam. Əvvəlcə umacını hazırlayıram. Bunun üçün 4 stəkan un, 1 stəkan yarım şəkər tozu, 2 paket, yəni 10 qram vanil və 200 qram kərə yağını birlikdə yaxşı ovuram. Piroqun üzəri üçün 1 stəkan umac götürürəm. Şüşə qaba 3 yumurta əlavə edib mikserlə qarışdırıram. Daha sonra 1 çimdik duz, 40 ml zeytun yağı, 1 stəkan qatıq, 1 paket yarım, yəni 15 qram qabartma tozu əlavə edib 10 dəqiqə qarışdırıram. Üzərinə umacdan əlavə edikdə qarışdırıram. Alt hissəsi üçün biraz umacdan saxlayıram. Qarışımı üzərinə əlavə edirəm. Qatılaşdırılmış südü bu şəkildə hər tərəfinə yayıram. Saxladığım umacı üzərinə səpirəm. Öncədən isidilmiş 170-180 dərəcə sobada 40-45 dəqiqə bişirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.